Salam, hər vaxtınız xeyir. Həqiqət ədədləri mövzusunda tapşırıq 130-da qalmışdıq. Aşağıdakı ədədlərdən hansı bu şərti ödəyir deyik. Bu şərti ödəyirsə. Deməli, burada baxın, mənfi ədəd olsa, mənfi ədədin kubu sonra gəlir 4 üstünə 4 üstünə, yəni bu ikisi müsbət ədəddir. Bunlar mənfi ədəddir. İndi burada Mənfi 2 ola bilməz, çünki -2-dirsə, -2-nin kubu -8 eləyir, -8 mənfidən böyük deyil. Müsbət ədəd heç ola bilməz. Qalır burada 2 də ola bilməz, çünki 2-nin kubu 8 eləyir, bu da yaramır bizə. E, mənfi 0.5 olanda da 0.5, yəni bu 0, müsbət e, düzgün kəsrləri qüvvətə yüksəltdikcə kəsrin qiyməti kiçilir. Yəni bu şərti heç vaxt ödəyə bilməz. Amma -0.5-ə baxaq. A-nın yerinə mənfi 0.5 yazıramsa, A-nın kubu eləy mənfi 1.0125, A-nın kvadratı eləy 0.25, A üstü 4 eləy mənfi 10.625. İndi bura baxıb görürük ki, həqiqətən də bu şərtə uyduq. Ən kiçiyi budur. Modulu mənfi mənfi ədədlərin modulu böyük olan ən kiçikdir, mə ən kiçiyi budur, sonra gəlir bu. İndi kvadratla üstünə 4-ə baxsaq, burada on da birlər 2-dir, burada on da birlər 0-dır. Deməli, bu daha böyükdür, bu isə bundan kiçikdir. Deməli, həqiqətən də B variantının cavabı şərtimizi ödəyir. Ədəd oxu əhrində x-3 ədədi hesablanın başlanğıcından 5 vahid məsafədədir. 5 vahid məsafədədirsə, yəni x-3-ün cavabı 5-ə bərabərdir. Bunu burada da 5 yaza bilərəm, mən belə də yaza bilərəm burası da 5. Hansı istəsəm yazmaq olar, ya 2-ni də yazmaq olar. Burdan alıram ki, a - 3 5-dir ya da a - 3 - 5-dir. 1-ci tənlikdən a-nı 8, 2-ci tənlikdən -2 tapıram deyə aldığım cavabların cəmrini tapın. -8 ilə də +8 ilə də -2-ni toplayanda eləyir 6. 1132-ci tapşırığa baxaq. 132-ci tapşırıqda deyir ki, A nöqtəsindən B vahid məsafədə yerləşən. Deməli A nöqtəsini burda götürürəm. B vahid məsafədə yerləşən nöqtə, yəni B vahid sağa gəlirəm. Olur A üstə gəl B b vahid sola gedəndə nə olur? a - b. Deməli, bir nöqtəmiz a + b-dir, bir nöqtəmiz a - b-dir. Yerləşən nöqtələrin hasilidir 48, cəmi 16-dır. Əvvəlcə cəmi 16-ya baxıram. a - b ilə a + b-nin cəmi 16-dirsə, b-lər islah gedir. 2a = 16, a = 8. İndi də hasili 48-dir. Hasilini də belə yazanda bu müxtəsərlə a² - b² = 48 yaza bilərəm. A səkkiz tapdığıma görə 64 - b kvadratı 48. B kvadratı bərabərdir 64 - 48. B kvadratı 16dirsə b özü də 4dur. Biz də deyə belə b-ni soruşurdu, b variantı. 33-cü tapşırığa baxaq. Deməli deyir ki, A və B nöqtələri arasındakı məsafə 3x - 14dur. Aydındır ki, bu sağda olduğuna görə böyük nöqtədir, bu solda olduğuna görə çiçik nöqtədir. Ona görə də böyükdən 2x + 1-dən çıxmalıyam x - 1-i və bu məsafəni bizə cavabın verir 3x - 14. İndi burada mötərzələri açsam 2x + 1 - x + 1 = 3x - 14-ə. Bu eləyir x + 2 = 3x - 14. X-i bu tərəfə keçirsəm onlar 2x = 16, x də bərabərdir 8. Bizə deyək bu məsafəni tapın. Məsafəmiz budur. Deməli 3x - 14 = 3 * 8 - 14 24 24-dən də 14 çıxanda qalır axtardığım məsafə 10. E variantı. 134-cü məsələdə. Deməli bizə şərt verir. Şərtə əsasən modulları açmalıyıq. 134. Deyirik ki, a = 0 = b. Bunu da a-ya verirəm. Məsəl üçün -1, b-yə verim ki İndi bu modulu yazıram. Modulda 3 - a - modulda -3 - b = A-nın yerinə mənfi yazıramsa 3 + 1 = 4 eləy, müsbət olur. Müsbət olduğuna görə elə olduğu kimi modulunu açıram, mötərizə ilə əvəz eləyirəm. 3 - a. İkinciyə baxıram. -3 b-dir, 2-dir, çıxılsın 2 mənfi eləyir. Burda deməli modulda mənfi çıxartmalıyam. Mənfidirsə qabaqda da mənfi varsa qabaqdakı mənfi müsbət eləyir. -3 - b bərabər. İndi mütəzərləri açıram da. 3 - a - 3 - b = Burada deməli üçlər isla gedir, qalır -a ilə -b. -a ilə da. -b. Bir dənə də axırda a, axırda da çıxı var ki. Deməli bunları hesabladım, heç nə olmasa. İndi yazıram -a - b. Bir dənə də axırda çıxı var. Onda olur -2a - b. -2a - b də 134-də olur C variantı. Növbəti məsələ. Yenə şərtə əsasən modul açmalıyam. 135x = 0-dan. Yəni məsəl üçün x-ə verirəm -3. Məsəl üçün neçisədirsən verə bilərsən. İndi açaq. 2 - x-in modulu + x - 1-in modulu - x bərabərdir. X-ə -3 vermişəm. 2 - -3 müsbətədir. Elədiyinə görə bu modul olduğu kimi açılır. Sonra -3 - 1 -4 eləyirik. -4 elədiyinə görə deməli burda mən mənfi ilə çıxartmalıyəm. Qabaqdakı müsbət mənfiləşir. x - 1 olduğu kimi qalır. Bir tərəfdə -x bərabərdir. Möhtərzələri açsam 2 - x Çıxılsın, x sin x + 1 - sin x = Bu 1-nə 2 eləyir. 3, çıxılsın, 3 x - 3 dənə də x-imiz var. 3 - 3 = 0. E variantı. 136. Burada yenə şərt verir bizə. Deyir ki, x mənfə ədəddir. Bu şərt o deməkdir. 136 x çiçikdir 0 çiçikdir y. Bu deməkdir ki, yəni x mənfə ədəddir. Məsələn, -2 x = 0, y-dən müsbət ədəddir. Tutaq ki 4, məsəl üçün. İndi burada A variantından başlayıb cavabları yoxlayaq. Deyil hansı yanlışdır? Səhv tapbalıyam mən. X-in yerinə yazıram -2, y-in yerinə yazıram 4, çıxılsın 4 bölünsün -2. -6-nı -2-yə böləndə elir -6 bölünsün -2 eləy müsbət 3. Müsbət 3 > 0, yəni A variantı doğrudur. 136-da A variantı 137-yə baxaq. Aşağıda açılan hökmlərdən hansılar doğrudur deyək. 137. 2 müsbət irrasional ədədin cəmi rasional ədəd ola bilər. 2 müsbət irrasional ədədin cəmi. Məsəl üçün yazıram 4 - kök 2. Bir dəfə də yazıram 4 + kök 2. Bunlar hər ikisi də müsbət irrasional ədədlərdir və bunları toplayanda çöktük illər gedəsdi cavab qalasdı 8 deməli rasionall ədəd ola bilər rasionall ədəd ola bildi deməli 1-ci doğrudur 1 doğru 2-yə baxaq 2 müsbət rasionall ədədin cəmi tam ədəd ola bilər əlbəttə ki məsəl üçün 2 də 7-yə ilə tutaq ki 2-də 1 toplayıram 2 də 8 eləyir bu da eləyir 4 deməli bu da doğrudur irrasional e, ədəd deyil rasionaldadır gəl mə rasionaldır ola bilər Bu ola bilməz. Yox. Məsələn, irrasional ədədi götürürəm, kökdü ki, rasionaldə götürürəm, çıxdı 1. Bunları toplayanda rasionaldə yelməz, çünki burada kökdü ki, durur ilə. Deməli bu səhvdir. Doğru cavab olur 1 və 2. Nətəridir? Hökmlərdən hansılar doğrudur? 1 və 2. Ola bilərdi isə doğrudur. Əgər həmişə ola bil olar deseydi, bu doğruçu sayılmaz idi. Ola bilərdi, yəni olmay da bilər. 138-ə baxaq. 138-də 18 -18 ədədi hansı iki tam ədədin arasında yerləşir? 130 8. Mənfi kök altında 18-dən sonra gəlirəm. Əvvəlinə də baxıram, sonrasına. Mənfi kökdə 18-dən sonra gəlir. Mənfi kökdə 16, bu bir tərəfdə gəlir. Mənfi kökdə 25. Deməli bu -5-lə -18 kök altında çiçikdir -4. -5-lə -4-ün arasında yerləşən ədəddir. 139. X-in hansı qiymətində diqqətləri ədəd oxunda koordinat başlanğıcından eyni məsafədə yerləşir? X-in hansı qiymətində? Yoxlayaq. Yox. Deməli, modulda 24 - 3x bərabər olmalıdı müsbət 15-ə. Üçüncü dediyi ki, B 15 nöqtələr ədəd oxunda koordinat başlanğıcından eyni məsafədə yerləşir. Yəni B-dən koordinat başlanğıcına qədər məsafə 15 isə, bu da 15 olmalıdır. İndi bunu həll eləsəm 3x çıxılsın, e, bir dəqiqə. 24 - 3x = 15-ə. Burdan 3x = 24 - 15, 3x = 9, x də bərabərdir 3. x 3 olanda. Bir dəfə də mənfi sin götürürəm. 24 - 3x = -15-ə 3x = 39-a x də bərabərdir 13-ə. Deməli, -3 verib, mən 3 tapdım, amma 13-ün özünü verib, mənə doğru cavabı 13 olaraq qəbul eləyirəm E variantı. Və axırıncı testimiz qaldı 140. 140-ın mod çökün altına baxıram. Çökün altındakı a^2b-nin mötərizə kvadratıdır. Sonram yerdə qalanları yazıram 5b-2a-3 məxrəcdə də b bölünsün kök altında b-nin kvadratı çıxılsın modulda b-çıxılsın a. İndi bunu mən açmaqdan ötürü bura şərtə baxıram. b = a = 0d isə deməli a-nı e, 0 yazıram bura, a-nı yerinə məsəl üçün -1 yazıram, b-nin yerinə -2 yazıram. Belə İndi bu şərtlərə baxıram burda. A-nın B-nin yerinə -1-nə, -2-yə yazsam, bu mənfi ədəddir. Mənfi ədədin kvadratı müsbət ədəd eləsə də, burada mənfi şərt oldu olduğuna görə mən bunu mənfi ilə çıxartmalıyam mötərizə xaricinə. 2-nin mənfisi ilə qabağındakı mənfi bir-birini müsbət eləsin. A + 2B qabağında mənfisi ilə. Çıxılsın, -5B - 2A - 3. Sonra məxrəcə baxıram. B mənfi ədəddi olduğuna görə mənfi ədədi də kökdən mənfi ilə çıxardıram. Deməli olur b bölünsün mənfi -b çıxılsın. İndi buna baxıram. B məsəl üçün -2 yazmışam da. -2-nin üstünə 1 gələcəm də burada çıx -1dirsə üstəcə 1 o cavab mənfi eləyir. Mənfi eləyir deyə demə bu mənfi qabağında mənfi ilə çıxartmalıyəm. Ona görə də bu mənfi ilə birləşərək bu olur müsbət b çıxılsın a. Bərabər. İndi mötərizələri açaq. -a çıxılsın 2b. Gidək burda üstə gəldi bax burdur üstə gəldi üstə gəl 5b - 2a - 3 aşağıda da olur -1 b-ni mənfi b-yə böləndə üstə gəl b - a bərabərdir sürətdə çox şər toplunlar islah eləsəm 5b-dən 3b çıxanda istəyin qabaqda mənfi 3 yazaq elə ki -3 sonra b-ni yazaq burada sıri ilə eləyər üstə gəl 3b bunlar içisində -3 a Aşağıda da -1 + b - a = sürətlə -3 ortaq vuruq çıxarsan. 1 + b - a məxrəc -1. Çünki müsbət e, burada -3-dür. Bir də nəzər salın misala. -3-dür burada. -3-dirsə -3-dür, bəli. -3-ü çıxardanda qalır müsbət 1. Onda burada da bizdə də d qalır. 1 + b - a. Burda mən 3-ü çıxardım ki, bundan eyni qalsın. Hə, 3-ü çıxardanda, müsbət 3-ü çıxardanda eyni qalır. Və san bunlar da ixtisar gedir, qalır cavab 3. 3 olanda da olur. D variantı. Bu doldu 140. 140-cı tapşırıqımız. Sağ olun, davamında görüşərik inşallah.